Tibbi həmişə yaxşı olub, həmişə çox yaxşı həkimləri olub. Ancaq indi gün-gündən yaxşılaşır. Tibbin təhsili məncə normaldır başqa ölkələrə baxanda. Məsələn, Ukraynada cəmaat pul verib işləyir, pul verib oxuyur, nə bilim, üstə daxil ola bilir pulla. Amma bizdə məsələn elə şey mümkündür. Amma nə bilim, bizdə savadlı həkimlərimiz məncə azdır. Çox gözəl də belə. Nədir xoşunuza gələcək? Ümumiyyətlə, həkimə müraciət edəndə çox gözəl qəbul edirlərimiz adamları, xəstələri. Özüm əməliyyat olmuşam, çox gözəl nəticəsini görmüşəm. Təhsillə əlaqədar məncə biraz inkişafına yəni irəliş var. Təhsildə inkişaf. Başqa heç nə ola bilər? Özünün elə tip sahədə dərakələri ilə, necə deyək. Gedirsiniz həkimlərdən? Gedirik, onların elə yazdığı dərmanlarla, uşaqları elə veririk dərmanları. Nəticəsi yaxşı olur da. Ona görə bizə deyir ki, yəqin ki, yaxşı olur. Qızım, hər yerdə inkişaf gedir, görmürsünüz. Sırf tip təhsilinə soruşur. Elə tip də getmir inkişaf, görmürsünüz. Bu qədər balinsalar açılır, bu qədər yeni hər şey. Sırf bəs həkimlər baxımdan? Elə həkimlər də, niyə? Həkimlər, həkimlər də getdikcə professional olur. Tip təhsilindən düz o qədər razı deyiləm Azərbaycanda. Daha çox xarici ölkələr üstünlük verərəm. Türkiyə, Almanya. Yəni, Azərbaycana nisbətdə onlar daha inkişaf eləmişdilər. Bizdə nə əksiklik görürsünüz bəs bu tip təhsilindən? Yəni, əksiklik... İnkişaf eləməyib də tam olaraq. Avropa standartlarına uyğun deyil o qədər də. Çox aşağıdır. Mənim bir yaxınımın müalicəsi ilə adi məşğul olan tip indiki həkimlər var idi ki, ona adi diaqnozu qoya bilmirdilər. Və bir çox belə tipdə poliklinikalarımız çox aşağıdır. Dövlət səviyyəsində olan xəstəxanalarda da tip çox səviyyəsi çox aşağıdır. Yəni həkimlər çox savadsız. Niyə görə? Çünki pulla oxuyurlar. Pulla oxuyanda da gəlib nəticə elə olur. Amma ki indiki hal elə ki davam eləyir elə olduğu kimi. Yəni səviyyə çox aşağıdadır. Yəni aşağı dedikdə yəni qeyd olunduğu kimi, yəni pulla oxunmalar, belə filan şeylər, yəni təhsil elə sırf təhsildən başlayır. İstənilən peşələr təhsildən başlayır. Bu tədrisdə. Sırf hər şey tədrisdən başlayır. İstər idmanı olsun bunun, istənilən bir peşənin təhsilindən. Bizdə tədrisi necə deyilir? Müqayisəli deyirlər, yəni fərqli deyirlər. Nə məna fərqli? Fərqləndirməklə. Tələbənin kasıb varlığı və yaxud da zəif götürən, tez götürən, hamıya normal, standart şəkildə təhsil deyilməlidir. Bədbəxtimiz də odur ki, xaricdən gələn həkimlərə öz tutur. Onun səbəbi nədir sizin? Səbəbi təhsilin olmamaqdır, savadsızlıqdır. Təhsil olsun, istəyir, belə təhsil, çox bərbat gündədir. Nədir pis olan? Pis olan tip sahəsində tələbələrin imtihana pul verib, İmtihandan keçməyə, səhər üçün hansısa bir əhalimizin, xalqımızın, millətimizin nümayəndəsinin taleyini oynamaq deməkdir. Ona görə təhsilimiz də, səhiyyəmiz də çox bərbat gündədir. Mən özüm bir iqtisad kimi bu fikirlə, yəqin ki, mənə razı olarsınız.